vaxtınız xeyir, hörmətli tamaşaçılar. ASTV xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Dövlət Təhlükəsizliyi Xidmətinin yeni inzibati binalarının açılışında iştirak etdi. Suqovuşan, Kəlbəcər, Ağdərə, Ağdam avtomobil yolu yenidən qurulacaq. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzaladı. Bugün Azərbaycan tam müstəqil xarici siyasət həyata keçirir. Milli maraqlarını qəbul etdirməyi bacarır. Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç ASTV xəbərə mühüm açıqlamalar verdi. Suqovuşanda yeni yaşayış kompleksi inşa olunur. Bu barədə ilk dəfə ASTV xəbərin birbaşa bağlantısında biləcəksiniz. Əhməd Rəcəbli küçəsi ilə Ziya Bünyadov prospektinin kəsişməsində yol infrastrukturu yenidən təşkil edildi. Almanya'da büdcə böhranı. Özünün Avropa İttifaqının lider ölkəsi hesab edən Almanya'da iqtisadiyyat niyə geriləyir? Qasırğa, leysan, daşqın. Avstraliyada evlər, yollar və əkin sahələri su altında qaldı. İndi isə ətraflı. Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Dövlət Təhlükəsizliyi Xidmətinin yeni inzibati binalarının açılışında iştirak edib. Prezident İlham Əliyevin rəhbərliyi ilə dövlətçiliyimizin, milli maraq və mənafələrimizin etibarlı şəkildə qorunması və təhlükəsizlik sahəsində görülən işlər nəticəsində Azərbaycan hazırda dünyada ən sabit ölkələrdən biridir. Respublikamızda mövcud təhlükəsizliyin və əminamanlığın təmin olunmasında digər hüquq mühafizə orqanları ilə yanaşı Dövlət Təhlükəsizliyi Xidmətinin də xüsusi rolu var. Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarının iş şəraitinin yaxşılaşdırılması, eləcə də infrastrukturun və maddi texniki bazanın müasirləşdirilməsi, iş prosesinə yeni texnologiyaların gətirilməsi xidmətin keyfiyyətində yeni mərhələni şərtləndirir. Bugün açılışı olan binalar da bu məqsədə xidmət eləyir. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Dövlət Təhlükəsizliyi Xidmətinə gəldi. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev, Prezident, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevə raport verdi. Cənab Prezident, Cənab Ali Başkomandan, Dövlət Təhlükəsizliyi Xidmətinin yeni inzibati binaları açılışına mövzu etdi General Polkovnik Nağıyev. Dövlətimizin başçısına məlumat verildi ki, inşasına 2021-ci ilin martında başlanmış inzibati binaların tikintisi bu ilin avqustunda yekunlaşıb. İnşaat işləri müasir standartlara uyğun aparılıb. Binalar bütün zəruri avadanlıq və inventarla təmin olunub. Burada əməkdaşların xidməti fəaliyyətlərini səmərəli həyata keçirmələri üçün hər cür şərait yaradılıb. Əvvəlcə, foyedə quraşdırılmış monitorda son illər ərzində Dövlət Təhlükəsizliyi Xidmətinin mərkəzi aparatında və ərazi orqanlarında aparılan əsaslı tikinti quruculuq işlərindən bəhs edən video çarx nümayiş olundu. Binanın girişində ümummilli lider, Azərbaycan təhlükəsizlik orqanlarının fəxri rəhbəri, bu orqanların inkişafında müstəsna xidmətləri olan Heydər Əliyevin barelyefi qoyulub. Ulu Öndərin arxiv sənədlərinin nümayiş olunduğu güşə və dahi şəxsiyyətin mənalı ömrünün 25 ilini həsr etdiyi təhlükəsizlik orqanlarındakı fəaliyyətini əks etdirən fotoşəkillərdən ibarət stend yaradılıb. Sonra dövlətimizin başçısı xarici xüsusi xidmət orqanları ilə qurulan tərəfdaşlıq münasibətlərinin səviyyəsini və tarixini simvolizə edən muzeydə sərgilənən eksponatlara baxdı. Qeyd edildi ki, binada Dövlət Təhlükəsizliyi Xidmətinin mərkəzi aparatının bəzi struktur bölmələrinin yerləşdirilməsi nəzərdə tutulur. Bina iş və iclas otaqlarından, rəhbər və şəxsi heyət üçün iki mərtəbəli yeməkxanadan ibarətdir. Prezident İlham Əliyev xidməti otaqlarla və burada əməkdaşlar üçün yaradılan şəraitlə tanış oldu.
Ali Başkomandan İlham Əliyev Dövlət Təhlükəsizliyi Xidmətinin xüsusi dəstəsinin istifadə etdiyi xüsusi vasitələrə, silahlara, avadanlıqlara, dron cihazlarına və xüsusi təyinatlı avtomobillərə də baxış keçirdi. Dövlət təhlükəsizliyi orqanlarının fəaliyyətini daim diqqət mərkəzində saxlayan Prezident İlham Əliyevin səyləri ilə ötən dövr ərzində bu dövlət strukturunda önəmli islahatlar aparılıb. Təhlükəsizliyi orqanlarında xidmətin səmərəliliyinin artırılmasına və yeni dövrün tələblərinə uyğunlaşdırılmasına yönəlmiş bu islahatlar Azərbaycanda təhlükəsizliyin təminatına, baş verə biləcək terror təxribat və kəşfiyyat pozuculuq fəaliyyətinin vaxtında qarşısının alınmasına əlverişli imkan yaradıb. Digər inzibati binada yerləşən və ən son texnoloji yenilikləri özündə birləşdirən kriminalistika, əməliyyat və şəbəkə idarə etmə mərkəzləri Azərbaycan Prezidentinə təqdim olundu. Cinayət işlərinin təhqiqatı və müvafiq əməliyyat tədbirlərinin həyata keçirilməsi istiqamətində bu mərkəzlərin imkanları barədə dövlətimizin başçısına məruz edildi. Təsadüfü deyil ki, son illərdə xarici xüsusi xidmət orqanlarının ölkəmizdə fəaliyyət göstərən agentura şəbəkəsi və terrorçuluq fəaliyyəti ilə məşğul olan onlarla silahlı dəstə zərərsizləşdirilib. Transmilli mütəşəkkil cinayətkarlıqla mübarizə sayəsində ciddi uğurlar qazanılıb. Cinayətkar qruplaşmaların tərkibinə daxil olan şəxslər cinayət məsuliyyətinə cəlb olunublar. Son illərdə ölkə ərazisindən tranzit daşınması planlaşdırılan külli miqdarda narkotik vasitə aşkarlanaraq qanunsuz dövriyyədən çıxarılıb. Kiber təhlükəsizliyin təmin olunması istiqamətində də bir sıra uğurlu tədbirlər həyata keçirilib. Bundan əlavə, Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən Azərbaycan Respublikasının Qarabağ bölgəsində uzun illər ərzində qanunsuz silahlı birləşmələr yaradaraq onların fəaliyyətini təşkil edən şəxslər həbs olunub. Hazırda qanunsuz erməni silahlı birləşmələrinin işğaldan azad edilmiş ərazilərdə ötən müddətdə törətdikləri terrorçuluq, sülh və insanlıq əleyhinə, Habelə müharibə cinayətləri ilə bağlı araşdırmalar aparılır. Prezident İlham Əliyev şəxsi heyətin fiziki hazırlıq səviyyəsinin yüksəldilməsi məqsədilə yaradılmış və müasir idman avadanlıqları ilə təchiz olunmuş mərkəzlə də tanış oldu. Təhlükəsizlik orqanlarına göstərilən yüksək diqqət və etimad ölkəmizdə təhlükəsizlik mühitinin formalaşmasının Respublikamızın suverenliyi və ərazi bütövlüyünün qorunmasının, xalqımızın maraq və mənafelərinin daha etibarlı müdafiəsinin, Azərbaycan dövlətinin qarşısında duran ən ümdə vəzifələrdən biri olduğunu nümayiş etdirir. Sonda Prezident İlham Əliyev şəxsi heyətə xidməti fəaliyyətlərində uğurlar arzuladı, əməkdaşların öz vəzifələrini bundan sonra da layiqincə yerinə yetirəcəklərinə inamını ifadə etdi. Prezident İlham Əliyev Suqovuşan, Kəlbəcər, Ağdərə, Ağdam avtomobil yolunun yenidən qurulması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən bu məqsədlə 2023-cü il dövlət büdcəsində investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin 4,5 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Zəfər tariximizin canlı səhifələrinin birində yer alan Tərtərin Suqovuşan qəsəbəsində ilk yaşayış kompleksi inşa olunur. Burada tikilən 5 binada gələcəkdə 190 ailənin köçürülməsi nəzərdə tutulub. İndi biz Suqovuşana bağlanırıq. Əməkdaşımız Elnur Tofiq tikinti işlərinin aparıldığı ərazidədir. Hər vaxtın xeyir Elnur, işlər necə davam edir? Buyur, son məlumatları səndən eşidək. Salam, vaxtınız xeyir olsun. Sizi Azad Qarabağımızdan, daha doğrusu böyük qayıdışa şahidlik edən torpaqlardan salamlayırıq. Sizin də qeyd etdiyiniz kimi, hazırda biz Suqovuşan qəsəbəsindəyik və Suqovuşan qəsəbəsində ilk yaşayış kompleksini inşa olunur və hazırda operatorımız Elmin sizə təqdim edir həmin kompleksi və bu gördüyünüz ərazidə böyük tikinti işləri aparılır. Ümumilikdə
Məlumat vermək istəyirəm ki, ərazidə 5 mərtəbəli binanın inşası aparılır. Bəzi hissələrdə zəmin qatı işləri hələ davam edir. Digərlərində, digər binalarda isə zəmin qatı başa çatıb, artıq belə deyək beton, dəmir işləri həyata keçirilir. Ümumilikdə yəni sentyabr ayının əvvəlində tikinti işlərinə start verilib və tikinti işlərinin gələn ilin iyul ayına yekunlaşacağı planlaşdırılır və burada bu yaşayış kompleksində 190 ailə məskunlaşacaq. Yəni bu torpağın əsl sahibləri, yəni Suqovuşan sakinləri gördüyünüz bu yaşayış kompleksində 190 ailə burada məskunlaşacaq. Əlbəttə bu böyük qayıdışın bir hissəsidir. Ağalıda, Laçında, Füzulidə artıq böyük qayıdışın necə deyərlər müjdəsini gördük. Talış kənddə olduq. Orada belə deyək böyük qayıdışın ilk müjdəçilərindəndir Talış kənd. Və burada da artıq Suqovuşanda da tikinti işlərinə start verilib. Biz də televiziya olaraq çalışırıq mütəmadi olaraq işğaldan azad olunmuş torpaqlarımızda aparılan tikinti işləri ilə bağlı, yəni böyük qayıdışa şamil edilən layihələrlə bağlı görüntüləri sizə təqdim edək və bu görüntülər də unikal görüntülərdir. Sözün əsl mənasında sinəmizi, köksümüzü qabardan görüntülərdir və hər bir azərbaycanlı qoy bu görüntünü görsün, fəxarət hissi keçirsin, qürurlansın ki, artıq bu torpağın əsl sahibləri yerindədir və artıq bu insan İnsanların, bu torpağın əsl sahiblərinin geri dönüşü üçün böyük addımlar aparılır, tikinti işləri həyata keçirilir və biz də burada olarkən bir süjet də hazırlayırıq və yaşayış kompleksində ümumiyyətlə nələr olacaq, hansı şəraitlər yaradılacaq, tikinti işləri hansı mərhələdədir. Bununla bağlı süjetimizi də çalışacağıq ki, xəbər saatlarının birində mütləq şəkildə sizə təqdim edək. Mənim isə Suqovuşan qəsəbəsindən çatdıracaqlarım hələ ki bunlardan ibarətdir. Sözü yenidən sizə veririk. Təşəkkür edirəm Elnur bu xoş xəbər üçün. Azərbaycan-Ermənistan Delimitasiya Komissiyasının növbəti iclası Qazax-İcivan sərhədində baş tutacaq. Görüşdə Başnazirin müavini Şahin Mustafayev və Ermənistanlı həmkarı Mqer Qriqoryan iştirak edəcək. Delimitasiya Komissiyasının daha bir neçə iclasının keçirilməsi planlaşdırılır. Türkmenistanda işgüzar səfərdə olan İqtisadiyyat Naziri Mikhail Cabbarovun rəhbərliyi etdiyi nümayəndəyəti ölkə prezidenti Sərdar Berdiməhəmmədov tərəfindən qəbul edilib. Səfər çərçivəsində Azərbaycanla Türkmenistan arasında iqtisadi və humanitar sahələrdə əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 7-ci iclası keçirilib. Türkmenistan-Azərbaycan biznes forumunda iştirak edən nümayəndəyəti Agropark Türkmenistan 2023 beynəlxalq sərgisi ilə də tanış olub. Səfər çərçivəsində Aşqabadda Sokarın Türkmenistandakı nümayəndə Əliyinin də açılışı baş tutub. Türkmenistan paytaxtında ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan Heydər Əliyev Azərbaycan və Türkmenistan qardaşlığı adlı tədbirdə keçirilib. Davam edirik. Rusiya-Ukrayna müharibəsində dönüş nöqtəsi ola biləcəyi açıqlama yayılıb. Rusiya Silahlı Qüvvələrinin Cənub Komandanlığının bölmələri Donetsk vilayətinin Baxmut şəhəri üzərində nəzarəti ələ keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Ukrayna tərəfi isə hələ ki yayılan xəbərə münasibət bildirməyib. Ukrayna Silahlı Qüvvələri Avropanın ən güclü ordusudur. Bu sözləri Ukraynanın Xarici İşlər Naziri Dmitro Kuleba deyib. Ukrayna NATO Şurasının Xarici İşlər Nazirlərinin ilk iclasından əvvəl jurnalistlərə açıqlama verən nazir bildirib ki, Ukrayna qoşunlarının texniki imkanlarının və idarə etmə prinsiplərinin təkmilləşdirilməsi sayəsində NATO ordusuna çevrilir. Avropanı Ukraynasız müdafiə etmək faydasız cəhddir. Hazırda Avropanın ən güclü ordusuna sahibik. Biz NATO ilə qarşılıqlı əlaqə imkanlarımızı artırırıq. Almaniyada büdcə böhranı yaşanır. Hökumətin ekoloji islahatlara sərf etməyə hazırlaşdığı 60 milyard avronu Konstitusiya Məhkəməsi bloklayıb. Bundan sonra ölkənin Maliyyə Nazirliyi bütün büdcə ayırmalarını dondurmaq qərarına gəlib. Büdcə böhranı ilə əlaqədar Bundestagda müzakirələr zamanı kanslerin əsassız arqumentləri iclası coşdurub. Bəzi parlamentarilər vəziyyətin bu həddə çatmasında hökumət başçısını ittiham ediblər. Gesetzen unseres Landes konstruktiv
Konstitusiya Məhkəməsinin qərarını əvvəldən bilsəydik, 2021-ci ilin qışında başqa yollarla gedərdik. Qərar bu hökumətin, eləcə də gələcək hökumətlərin büdcə təcrübələrinə təsir edəcək. Bu konstitusiya əzid layihənin müəllifi məhz sizsiz, cənab kansler. Biz Konstitusiya Məhkəməsinin bu qərarının nəticələrini çox gözəl anlayırıq. Lakin, cənab federal kansler, bu qərar ona görə lazım oldu ki, sizin hökumətiniz Almanya üçün görünməmiş, açıq desək həyasızcasına borç həddini aşmağa çalışdı. Burada sizdən ən azı bir təəssüf hissi ifadə edən söz gözləyirdik. Bəli, özünü Avropa İttifaqının lider ölkəsi hesab edən bu ölkədə iqtisadiyyat zəifləyir, enerji qiymətləri artır. Və təbii ki, bütün bu baş verənlərdən əhali narazıdır. Bu barədə əməkdaşımızın Berlindən hazırladığı reportaja ATV Xəbərin saat 20 buraxılışında baxa bilərsiniz. Buraxılışımızı davam etdiririk. Qəzza zolağında xəstəlikdən ölənlərin sayı bombardıman nəticəsində ölənlərin sayından çox ola bilər. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus bununla bağlı xəbərdarlıq edib. X sosial şəbəkəsində paylaşım edən təşkilat rəhbəri bildirib ki, sığınacaqların dolu olması və ərzaq, su, dərman çatışmazlığı səbəbindən xəstəliklərin yayılması riski yüksəkdir. Ghebreyesusun sözlərinə görə, Qəzzada 111 min nəfər respirator xəstəliklərdən əziyyət çəkir. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru davamlı atəşkəsə çağırış edərək bunun mülki şəxslər üçün ölüm-qalım məsələsi olduğunu vurğulayıb. Səhhətindəki problemlərlə əlaqədar Birləşmiş Ərəb Əmirliklərinə gözlənilən səfərini təxirə salan Roma Papası Fransisk günlər sonra yenidən kütlə qarşısına çıxıb. Vatikandakı 4-cü Pavel zalına əsa ilə gələn pontifikin təngnəfəslikdən əziyyət çəkdiyi müşahidə olunub. Danışmaqda çətinlik çəkən katolik kilsə liderinin təlimatlarını onun köməkçisi oxuyub. Roma Papası Fransisk qripdən tam sağalmadığını diqqətə çatdırıb. Ənənəvi həftəlik görüşün sonunda çıxış edən pontifik Qəzza və Ukraynada sülhə çağırış edib. Per favore, continuiamo a pregare. Lütfən, İsrail və Fələstindəki ağır vəziyyətə görə dua etməyə davam edin. Sülh, lütfən, sülh. Qəzadakı atəşkəsin davam etməsini, girovların buraxılmasını, zəruri humanitar yardımların çatdırılmasına icazə verilməsini arzu edirəm. Orada su çatışmazlığı, çörək çatışmazlığı var. Əziyyət çəkənlər müharibəni aparanlar deyil, əziyyət çəkənlər sadə insanlardır. Sülhdən danışmışkən, hələ də müharibədən çox əziyyət çəkən əziz Ukrayna xalqını da unutmayaq. Avstraliyada qasırğa ciddi fəsad törədib. Şiddətli leysanın səbəbi olduğu daşqın nəticəsində evlər, yollar və əkin sahələri su altında qalıb. Güclü sel avtomobilləri yuyub aparıb, onlarla insan xilas edilib. Yeni Cənubi Wales və Victoria ştatlarında bəzi ərazilərə sutka ərzində 200-300 mm yağıntı düşüb. Taxıl sahələrini su basdığından kənd təsərrüfatına da ciddi ziyan dəydiyi bildirilir. Hərbi qulluqçuların pensiya yaşı artırıla bilər. Həmçinin minimum xidmət müddətinin artırılması ilə yanaşı, həmin dövrə görə qulluq əlavəsi faizinin də 50%-dən 65%-ə qaldırılması təklif edilir. Layihə Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirilən iclasında birinci oxunuşdan səs çoxluğu ilə plenar iclasa tövsiyə edilib. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında hərbi qulluqçuların statusu, hərbi xidmət keçmə əsasnaməsinin təsdiq edilməsi barədə, əmək pensiyaları və hərbi vəzifə və hərbi xidmət haqqında qanunlara dəyişiklik layihəsi birinci oxunuşda müzakirəyə çıxarıldı. Yeni qanun layihəsində hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbinin 20 ildən 25 ilə çatdırılması təklif olunur. Müzakirələr zamanı qeyd edildi ki, bu hərbi qulluqçuların formalaşmış təcrübəsindən daha uzun müddət istifadə etmək məqsədi daşıyır. Orduda qulluq etməyin, orduda qulluğun davam etməyin istəyi olan şəxslər çoxalır. Yaş həddini onlara görürsünüz ki, hansısa bir hədd yarada bilərdi və s. Ona görə biz bu yaş həddini artıraraq onlara inkişaf və yenə də qulluq eləməyə şəraitini yaradırıq. Lakin bunu etdikdə onların o pensiyaya çıxmaq hüququnu pozmamaq üçün biz həmin faizləri onun üstünə gəlirik. Hətta bu faizlərdə digər qurumlarda 2% olduğu halda 3% onlara sayılacaq.
Müzakirələr zamanı deputatlar hərbiçilərin ərzaq pulunun artırılması təklifini də irəli sürdülər. Hərbi qulluqçuya bir ay ərzində filan qədər çörək, filan qədər un, nə bilim, nə vs. Onlar hamısı hesablanıb, gələcəkdə haradasa 210-220 manat civarında həmin məbləğin qaldırılması gözlənilir. Maliyyə Nazirliyi onun üzərində işləyir. Hərbi qulluqçuların statusu haqqında qanun edilən dəyişikliyə əsasən isə hərbi qulluqçular mülki təhsil müəssisələrində təhsil ala biləcəklər. Bundan başqa müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, gizirlər və miçmanlar üçün dinç dövrdə həqiqi hərbi xidmətdə olmağın son yaş həddi 45-dən 48-ə artırılır. Müzakirələrdən sonra qanun layihələri plenar iclasa tövsiyə edildi. Əntiqə Fərəcova, Nuran Ələkbərli, ASTV Xəbər. Azərbaycan Milli Elmlər Akademiyasının tarixində ilk dəfə islahatlara həsr olunan ümumi yığıncaq keçirilib. Elm sahəsində aparılan islahatlar barədə fikir mübadiləsi aparılıb. Bir sıra vacib qərarlar qəbul edilib. Bildirilib ki, elmin inkişafı dövlətin 2030-cu ilə qədərki inkişaf proqramlarında rəsmi sənədlərdə strateji hədəflərdən biri kimi müəyyənləşdirilib. Eyni zamanda akademiyanın 2022-ci ilin sonlarından başlayaraq AMEA-da yeni islahatlara start verilib. Bu islahatlar əsasən ictimai və humanitar profilli elm müəssisələrindən ibarət akademiyanın dövlətin ideoloji və mədəni-mənəvi siyasətinin həyata keçirilməsindəki rolunun artırılmasına yönəlib. İslahatlar Azərbaycan xalqının etnogenezinin, arxeologiyasının, etnografiyasının, dilinin, folklorunun, ədəbiyyatının, maddi və qeyri-maddi mədəni abidələrinin, qədim əlyazmalarının mədəniyyətinin, incəsənətinin, milli memarlıq məktəblərinin, tarixinin, müasir çağırışlar, nəzəri metodoloji və sosial antropoloji baxışlar, o cümlədən Azərbaycançılıq prinsipləri əsasında araşdırılmasına yönəlib. AMEA-nın ümumi yığıncağında struktur islahatları, elmi tədqiqatların yenidən təşkili və digər məsələlər barədə mövzu dinlənildi. Bizim üçün çox əlamətlərdir ki, İlk dəfə olaraq islahatlar ilində həsr elədiyimiz ümumi yığıncaq, eyni zamanda Azərbaycan xalqının böyük oğlu, ümumi liderimiz Heydəriyevin ili ilə eyni vaxta düşür. Bu mənada Azərbaycan Milli Elmlər Akademiyasının islahatlara həsr olmuş ümumi yığıncağı, həm də Azərbaycan elminin, xalqının, ölkəsinin taleyində müstəsna xidmətlər olmuş Heydər Əliyev ilinə, onun adına və ideallarına bir hesabatdır. AMEA-nın tabeliyindəki bir sıra qurumların ləğvi məsələsi də müzakirə olundu. Elm Tarixi İnstitutu, Elm və Texnologiya Parkı Məhdud Məsuliyyətli Cəmiyyəti, Mərkəzi Nəbabət Bağı, Təmir Tikinti və Quraşdırma İdarəsi, Təsərrüfat Hesablı Avtobazası, Mineral Xammalın Kompleks Emalı üzrə Təcrübə İstehsalatı, Xüsusi Konstruktor Texnoloji Bürosu və Selen Elmi İstehsalat Birliyinin ləğvi haqqında qərar qəbul olundu. Qeyd edildi ki, statlar çərçivəsində il ərzində AMEA-nın institutlarında bir sıra şöbələr ləğv edilib. Elmin, inkişafın və dövrün tələblərinə uyğun olaraq institutlarda yeni şöbələr yaradılıb. Ümumi yığıncaqda həmçinin alimlərimizin statusu məsələsinə toxunuldu. Vurğulandı ki, elmi fəaliyyəti ölçə bilən mexanizmin qurulmasına ehtiyac var. Qarabağ Universitetində bizim imkanımız var ki, hər şey yenidən başlayıb düzəliyək. Bu olduqca məncə vacib və fərqli bir imkandır. Çünki ilk dəfədir ki, orada belə baxanda heç bir ənənə yoxdur. Yəni biz ağ kağızdan başlayırıq. Tədbir çərçivəsində AMEA-nın Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun adının dəyişdirilməsi haqqında vəsatət qaldırıldı. Sonra Akademiyanın regional elmi bölmələrinin sədri vəzifəsində seçkilər keçirildi. Akademik İsmail Hacıyev AMEA-nın Naxçıvan bölməsinin, Akademik Fuad Əliyev isə Gəncə bölməsinin sədri vəzifəsində seçildilər. Rövşən İlyasov, Mirəziz Mirəlioğlu, ASTV Xəbər. Bugün Azərbaycan istədiyi tam müstəqil xarici siyasətini uğurla həyata keçirir. Öz milli maraqlarını qəbul etdirməyi bacarır. İqtisadiyyat inanılmaz templərlə şaxələndirilir və inkişaf etdirilir. Azərbaycandan Qafqaz bölgəsi, həmçinin geniş anlamda yaxın şərq, Avropa, Asiya ölkələri üçün mühüm mesajlar verilir. Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Qılıç, ASTV xəbəri açıqlamasında bu fikirləri səsləndirib. 2021-ci ilin iyunun 15-də Azərbaycanın mədəniyyət paytaxtında imzalanan Şuşa bəyannaməsi yalnız Cənubi Qafqazda sabitlik baxımından deyil, həm də daha geniş arealda təhlükəsizlik nöqteyi nəzərindən müstəsna əhəmiyyətə malik oldu. Bu addım bütün türk dövlətlərinə Turan yolunda siyasətlərini uzlaşdırmaq və əlaqələndirmək üçün nümunəvi bir yolun əsasını qoydu. Cənab Prezident bir dəfə topraqlarını 200 yıllık bir hayali gerçekleştirmiş. Şuşa'daki zafer, ayrıca Hankendi'deki paratlar
bunu dünyaya göstermiş ve güçlü bir lider olduğunu göstermiş. Siyasi, iktisadi, harbi sahada çok büyük bir inkişaf göstermiş ve ne diyor Cenab-ı Prezident? Ben neyi, ne zaman, nece yapacağımı bilirim diyen bir prezident. Bunlar Türk dünyasına büyük moral vermektedir. Türkiye'nin Azerbaycan'daki sabiq səfri, İmza İctimai Birliğinin Türkiye üzrə təmsilcisi Hulusi Kılıç, ASTV Xəbəri açıqlamasında onu da qeyd etdi ki, Türk Dövlətləri Təşkilatının yaradılmasında Prezident İlham Əliyev və Recep Tayyip Erdoğan'ın böyük xidmətləri var. Ulu Önder Haydar Aliyev'in en önemli arzularından birisi de Türk dünyası, Türk birliğinin kurulmasıydı. Ve Cenab-ı Prezident bu birliğin yaratılmasında çok büyük hizmeti vardır. 3 Oktober 2009'da Nahçıvan'da bir zirve geçirildi. Türk Konseyi yaratıldı. Bu zirvenin gerçekleşmesinde Cenab-ı Prezident çok büyük rolü olmuştur. Ben burada sefirdim. Bizzat buna şahitlik ettim. Nahçıvan'da olmasını özellikle istedi. Neden Nahçıvan? Nahçıvan bir Türk kapısı. Hulusi Kılıç dedi ki, Prezident İlham Əliyev beynəlxalq münasibətlər sistemində dəmir iradəli siyasi lider kimi hamıya nümunə göstərdi. Dövlətinin, millətinin maraqları naminə hər kəsə öz yerini göstərə bildi. Vətən müharibəsi zamanı başda Fransa olmaqla Ermənistan havadarlarının bütün təzyiqlərini dəf etməyi bacardı. Cənab Prezidentin önəm verdiyi bir husus vardı. Dedi ki, iqtisadi gücü olmayanın siyasi ve harbi gücü olmaz dedi. Bu neftten elde edilen gelirleri hem ülke içine yatırım yaptı, hem de harbi malzemeleri, işte silahları aldı ve orduyu modernleştirdi. 44 günlük savaş sırasında toprakların %90% geri aldık ve 19-20 Temmuz'da da antiterör operasyonuyla topraklarımı tamamen bərpa etdi. Sabiq səfir bildirdi ki, Azərbaycanın bütün torpaqlarında suverenliyini bərpa edərək ərazisində erməni separatçılığına son qoyması tarixi zəfərin əsas təməli hesab edilməlidir. Bu da böyük tarixdir ki, gələcək nəsillər tərəfindən daha geniş, ətraflı şəkildə təhlil olunacaq. Kamil Eldaroğlu, Elçin Tağıyev, ASTV Xəbər. İctimai nəqliyyatın rahat və maniyyəsiz hərəkətini təmin etmək məqsədi ilə yol infrastrukturu və nəqliyyat axını təhlil edilir. Nəticələrə uyğun infrastruktur layihələri icra olunur. Bu istiqamətdə növbəti layihə Əhməd Rəcəbli küçəsi ilə Ziya Bünyadov prospektinin kəsişdiyi ərazini əhatə edir. İnfrastrukturun yenidən təşkili ilə bağlı işlər artıq yekunlaşıb. İctimai nəqliyyat yeni hərəkət sxemi üzrə fəaliyyət göstərir. Dəyişikliklər yalnız müntəzəm sərnişin daşıyan nəqliyyat vasitələrinə aiddir. Kəsişmədə ayrıcız olaq ləğv edilərək svetoforlar vasitəsilə nizamlanan yeni yol ayrıcı təşkil edilibdir və nəticədə həmin yol ayrıcından marşrut xətlərinin birbaşa avtobusların birbaşa hərəkətinə icazə verilib. Daha öncə həmin avtobuslar, qeyd eləmək istəyirəm ki, bu avtobuslar 7A, 7B, 93 və 11 saylı marşrutlarda fəaliyyət göstərən avtobuslardır ki, onlar daha əvvəl öz hərəkətlərini elit ticaret mərkəzinin yaxınlığında yerləşən dairədən geri dönmə edərək davam elətdirirdilər. Bu da onların hər dövründə təxminən 1,4 kilometr məsafənin uzanmasına gətirib çıxardı. 44 günlük vətən müharibəsi tarixi qələbə zəfərlə başa çatdı. Zəfər tarixini yazanlarsa şəhidlər. Daim onlar yad olunur, onların qəhrəmanlığı unudulmur. Bugün Mingəçevirdən olan şəhid anaları Bakıda bir araya gəliblər. 44 günlük müharibə ilə Qarabağ münaqişəsinə son qoyuldu. İşğalçı və terror dövləti olan Ermənistan üzərində tarixi qələbə qazanıldı. Düşmən təslim oldu. Rəşadətli Azərbaycan əskəri qəhrəmanlıq göstərdi, tarix yazdı. Mən bugünkü gündə alnı açıq özü ağam. Bizim prezidentimiz yumruğunu, dəmir yumruğunu belə tutanda 3000 şəhidimin yumruğu dəmir ilə də o yumruğu. Mən elə evlatlarla, elə şəhidlərlə fəxr edirəm ki, Azərbaycan elə bir igid oğlanları, elə bir qəhrəman oğlanları yetişdirifdi. Biz analar 3000 dənə şəhidin analarıyıq. Tək mən Kənanı yox. Mən hansı ananın oğluna baxsam, öz oğlumu görürəm. Yəni onlar hamısı bizim balamızdır. Qəhrəman oğulların qəhrəman anaları övladlarının xatirəsini yad etmək üçün bir araya toplaşdılar. Şəhidlərin Mingəçevirdən gələn ailə üzvləri övladlarının qəhrəmanlıqlarını bir daha dilə gətirdilər. Mingəçevir şəhərindən
bütün şəhidlərimiz gəlib burada tədbir keçirmək üçün qürurla. Hamısı öz sözlərini deyirlər, fəxr edirlər ki, balaları vətən uğrunda şəhid olublar. Bu, gələcək nəslimizi, körpələrimizi xilas ediblər ki, onlar firavan yaşasınlar. Çoxdan ki, istəyim idi ki, bu tədbiri zabit Bakıda, zabitlər evində ümumi Mingəçevirin şəhidlərimizin anım gününü keçirmək bu mənim çoxdan ki, istəyim idi. Bugün o istəyim həyata keçdi mənim. Mingəçevir vətən müharibəsində və antiterror tədbirləri zamanı 57 şəhid verib. Mingəçevirli şəhidlərimizin timsalında bütün qəhrəmanlarımızı qürurla anırıq. Rauf Məmmədov, Novruz Kazımov, Astara Xəbər. Buraxışımızı idman xəbəri ilə davam etdiririk. Qarabağ Avropa Liqasının 5-ci turunda səfərdə Norveçin Molde klubu ilə qarşılaşacaq. Ağdam təmsilçisi artıq səfərə yollanıb. Oyun öncəsi komandanın baş məşqçisi Qurban Qurbanov qarşıdakı maçla bağlı fikirlərini açıqlayıb. Təcrübəli mütəxəssis Qarabağın Xankəndidə oynamaq ehtimalına da münasibət bildirib. Azərbaycan çempionu Qarabağ Avropa Liqasının qrup mərhələsində ən vacib oyunlarından birinə çıxacaq. Komandamız 5-ci turda səfərdə Norveçin Molde klubu ilə qarşılaşacaq. 6 xala malik hər iki komandanın play-off mərhələsinə çıxmaq şansı olduğundan bu görüşdə uğurlu nəticə böyük əhəmiyyət kəsb edir. Komandanın baş məşqçisi Qurban Qurbanov Norveç təmsilçisi ilə görüşün çətin keçəcəyini düşünür. Hücum xəttində və yaxud müdafiədə daha diqqətli olmalıyıq. Çünki bu komanda çox nadir hallarda meydanı qolsuz tərk eləyir. Ona görə çox yaxşı hücum potensialı var. Hər bir halda futbolçularım daha yaxından tanıdılar rəqibi və inşallah oradakı oyun buradakı nə ola bilər gərgin keçsin, amma daha da maraqlı olmasına ümid eləyirəm. Qurban Qurbanov Qarabağın növbəti oyunlarından birinin yenidən qurulan Xankəndi şəhər stadionunda keçirmək ehtimalından da danışıb. Sevə-sevə biz gedərik, sevə-sevə oynayarıq orada. Və istərdik ki, uzun illərdən sonra həmin ərazidə, Xankəndidə yaxşı bir oyun göstərməyə, yaxşı bir azarkeş toplusu qarşısında maraqlı bir oyun göstərməyə. Və yenə vaxtımız var, hələ qarşıdakı günlərdə yəqin dəqiq məlumat olacaq. Qeyd edək ki, Qarabağ Molde ilə səfər oyunu üçün artıq Norveçə yollanıb. Komandanın bu axşam oyun öncəsi son məşqi olacaq. Noyabrın 30-da keçiriləcək Molde-Qarabağ görüşü Bakı vaxtı ilə gecə yarı başlayacaq.